bir daha formalite dıbır nazır aramadı. Ben Fəriyyət dedim. Dedim, ey. Bizdə burada adamı da. Cələsədə. O cələsədən cələsədə. Həşmət də bən cələsədə. Götçü bir daha zəhvizi. Desin abi, lan işini yə, qutar mısınız? Niye lan sərcədin qoyun? Kirmanşahda iki ay bir zəlzəl olur. 30 ildir mən zində canım. Zəlzələ dədir. Bir dəfə yoxdur desin. Dərdin nədir, sözün nədir? Dərdin dəyəndir. Baba ne adı ilərək gələn bir cələsədədir. Pux yedi cələsədədir. Qarad ilədir. Cələsədədir. Söyle ya abi, bu arıza muhatap cellesinde oturuyor. Arasan abi, kimde cellesinde oturuyor? Nereye girip oturup cellesinde? Gitme lan işimi halledin ya, gelsin halledin. Yok ki gitmem, başıma bekoya, gel et el itti. Sizden danışın, peygamberden danışın. Güzellik olmuram ben, düşünmürem ben. Düşünem ben, gelsin yardım et.